Almaniyada siyasi böhran artır. Galanews.com xəbər verir ki, Almaniyadakı Xristian Demokratik Birlik Partiyasının prezidenti və müdafiə naziri Annegret Kramp-Karrenbauerin növbəti seçkilərdə başnazir namizədi olmayacağı və partiya sədrliyindən getmək istədiyi bildirilib. Almaniyadakı Xristian Demokratik Birlik Partiyasının nümayəndəsi Alman Xəbər Agentliyi Demokratik Birlik Partiyasına Karrenbauer partiyasının başnazir namizədi olmaq istəmədiyini və şuraya prezidentlikdən getmək istədiyini söylədiyi bildirilib. Başnazir Angela Merkelin Karrenbauerə təşəkkür etdiyini, ancaq müdafiə naziri olaraq qalmaq istədiyini ifadə edib. Bu açıqlamanın Thüringen əyalətində başnazir seçkisinə səbəb olan siyasi böhrandan sonra gəlməsi Alman mediasında sürpriz olaraq xarakterizə edilib. Thüringen əyalətindəki çoxlu sayda saxçıların dəstəyi ilə başnazir seçilən Azad Demokrat Partiyasından Thomas Demirich sərt tənqidlərə görə istefa verib. Qeyd edək ki, Xristian Birliyi partiyaları əyalətdə erkən seçkilər istəyir.